Bəzi əfsanələr haqqında danışmaq kifayət etmir. Bu əfsanələrin canlı şahidi olmasan, o hissi heç vaxt anlaya bilməzsən. Çılğın xarakteri, sərt dili, cəsarətli davranışları ilə bir zamanlar UFC-nin şöhrətini qaldıran canlı əfsanə. İndi isə sizi bu əfsanənin zamanına geri qaytarırıq. Yerinizi rahatlayın, sizə xoş izləmələr. UFC-də milyonlar qazanmamışdan əvvəl hələ Dublin küçələrində santexnik işləyən, döyüşə yeni başlayan cibləri boş amma arzuları böyük bir gənc idi. Elə o illərdə 2008-ci ildə Didelevin onun həyatına daxil oldu. Onlar sadə şəraitdə tanış oldular, amma bu tanışlıq gələcəkdə bir imperiyanın təməldaşına çevriləcəkdi. Di ona yalnız sevgili olmadı. O hələ heç kim deyilkən sən əfsanə olacaqsan deyən qadın idi. Conor müsahibələrində dəfələrlə əgər Di olmasaydı mən bu nöqtəyə gələ bilməzdim. O mənim arxamdakı səssiz gücdür. Karyeramın ilk illərində mənim yerimə Di işləyirdi. Onun üçün bugün o hər şeyin ən yaxşısına layiqdir. Conor McGregor indi də ringdən uzaqda olsa belə onun adı, enerjisi, sözləri hamısı bu idmanın içində döyünür. O sadəcə döyüşçü olmadı. O döyüş sənətini teatra, poemaya, fantastikaya çevirdi. UFC onunla bir filmə bənzədi. Rejissor o idi. Baş rolda da o idi. MMA ilə tanış olanda o çox gənc idi, ac idi. Uğura, pula, şöhrətə sübut etməyə ac idi. 2013-cü ildə Conor UFC səhnəsinə ilk dəfə qədəm qoydu. Amma çoxları onu ciddiyə almırdı. Əksəriyyət İrlandiyalımı gəlib burada nə edəcək axı deyirdi. İlk rəqibi Markus isə artıq UFC-də 3 qələbə qazanmışdı. Enerjili, təcrübəli döyüşçü idi. O Conoru həddini bilməyən, çox danışan bir təzə kimi görürdü. Birinci raund başladı. Markus öz üslubunda irəli atıldı. Aqressiv, sürətli və təzyiqli. Amma Conor geri çəkilmədi. Əksinə sanki rəqs edilmiş kimi yana addımladı. Zərbələrdən yayındı, oxudu. Çox düşünmədən əks hücum planı quran Conor sol aprikot ilə Markusun dizlərinin ipini kəsdi. Yerdə bir neçə zərbə və hakim ortaya girdi. 1 dəqiqə 7 saniyə. Rəsmən texnik nokaut idi. Kütlə həyəcanla qışqırırdı. Kamera titrəyirdi. Bu yeni nəfəs yalnızca döyüşçü yox, həmçinin böyük şovmen olacaqdı gələcəkdə. Conor ardıcıl qələbələri ilə arenaları sirkələməyə başlamışdı. İllər sonra Justin Gaethje'ni qəfəsin ortasına dəvət edib son saniyədə nokaut edəcək Max Holloway hakimlərin yekdil qərarı ilə 3-cü raundun sonunda bu günlərdə karyerasının son döyüşünü edəcək olan almaz ləqəbi Dustin Poirier texnik nokaut ilə 1-ci raundda, Chad Mendes'i texnik nokautla 2-ci raundda və nəhayət Jose Aldo'nu 13 saniyədə bitirərək tarixin ən sürətli çempionluq döyüşünə bizi şahid etdi. The one, the only, the notorious Conor McGregor! Təəssüf ki, hər əfsanənin bir faciəsi də olur. Tarix 2016-cı il 5 mart. Rəqib uzun boylu, sərt boksçu əsl qangster Nate Diaz idi. Conor hər zamanki kimi qəfəsdə od yağdırırdı. Hər zamanki kimi də döyüşə əmin idi. Bütün tribunalar adını çığırırdılar. 2-ci raundda Conor döyüşü bitirmək üçün güc sərf etməyə başladı. Lakin zərbələr effekt vermirdi artıq. Nə baş verirdi? Nate yorulmaq bilmirdi. Conor'un kardiosu isə artıq sözünə qulaq asmırdı. Sol düz zərbə və Conor artıq yerlənir. Ardınca bir kombinasiya və idarəetmə əldən çıxır. Nate'in submissionu uğurla alınmışdı. Qollarını piton ilanı kimi sarmışdı Conor'un boğazına. Bu ilk məğlubiyyət idi. Nəzərə almaq lazımdır ki, revanş qaçınılmaz idi. Tam 5 ay sonra 5 raundluq döyüşün taleyi də 5-ci raundda həll olundu. Hakimlərin qərarı ilə Conor qalib idi. İntiqam alınmışdı. Tarixə iz qoyan Edi Alvarez qarşılaşması isə heç vaxt yaddaşlardan silinməyəcək. 2-ci raundda sol sağ 4 zərbəlik mükəmməl kombo və artıq Edi yerdədir. UFC tarixində 2 çəki dərəcəsində eyni anda çempion olan ilk UFC döyüşçüsü oldu. Kəmərləri çiynində, mikrofon isə əlində qışqırdı. Mən bu idmanın simasıyam. Mən bu oyunun qanunuyam. Onun səsi artıq idman salonlarını yox, imperiyaları titrədirdi. Amma bir çılğın qərarı var idi beynində. Floyd Mayweather ilə boks döyüşü istəyirdi. Döyüş baş tutdu, lakin McGregor məğlub oldu. Bəli, amma dünyaya göstərdi ki, onun sərhədi yoxdur. Hər zərbə ilə, hər addımda fantastikanı gerçəyə çevirə bilən adamdır. Zaman keçdikcə məğlubiyyətlərin də sayı çoxalmaqdaydı. Günü bugün belə danışılan Khabib Nurmagomedov Conor McGregor döyüşü. Onunla olan döyüş emosiyaların, sözlərin, qəzəbin partlayışına çevrilmişdi. Döyüşdən çox müharibə idi. Conor uduzdu. Dağıstanlılar döyüşdən əvvəl təhqirləri döyüş gününə qədər içərilərdə böyüdüb canavar etmişdi. Khabib qəfəsdən atladı, Dağıstanlılar isə qəfəsə. Conora gözlənilməz hücumlar edildi. Bu bir dəhşət idi.
Bilmək olmaz, bəlkə də bir gün geri dönəcək, bəlkə də yox. Amma bir şey əminliklə qalacaq. UFC arenasından bir əfsanə keçdi və oktagonda unudulmaz izlər buraxdı. Günü bugün belə gündəmi silkələyən bu adam hər an çılğın bir qərarı ilə izləyicilərə şok yaşada bilər. Bu videomuzda sizlər üçün Conor McGregor barədə danışdıq. Videonu izləyən döyüş həvəskarlarının fikirlərini şərhlərdə bizimlə bölüşməyini, like etməyini və kanala abunə olmağını arzu edirik. Növbəti videoda görüşmək ümidi ilə.